Nazirlər Kabineti iş və istirahət günlərinin yerlərinin dəyişdirilməsi barədə qərar verib. Doğru Xəbər Azərbaycan Unikala istinadən bildirir ki, 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü, 1 və 2 yanvar isə yeni il bayramıdır. Bu il 30 dekabr Şənbə, 2023-cü ilin 31 dekabr və 2024-cü ilin 7 yanvar tarixləri isə bazar günlərinə təsadüf edir. Qərara əsasən, iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2023-cü il 30 dekabr, 31 dekabr və 2024-cü il 7 yanvar istirahət günləri ilə müvafiq olaraq 2024-cü il 3 yanvar, 4 yanvar və 5 yanvar iş günlərinin yerləri dəyişdirilib. Beləliklə, 2024-cü ildə 6 yanvar şənbə gününə təsadüf etdiyi üçün yeni ildə 7 gün, 31 dekabr 2023-cü il 1, 2, 3, 4, 5 və 6 yanvar 2024-cü il qeyri-iş günləri olacaq. Gələn il Novruz bayramı ilə əlaqədar 7 gün iş olmayacaq. Doğru Xəbər Azərbaycan Unikala istinadən xəbər verir ki, bu, Nazirlər Kabinetinin 2024-cü il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərarında öz əksini tapıb. Qərara əsasən, 2024-cü il martın 20, 21, 22, 23, 24-ü Novruz bayramı müəyyən edilib. Əmək məcəlləsinə əsasən, gələn il 23 və 24 mart şənbə və bazar günlərinə, yəni bayram günləri istirahət günlərinə təsadüf etdiyi üçün 18 və 19 mart qeyri-iş günləri olacaq. Beləliklə, gələn il Novruz bayramı ilə əlaqədar ardıcıl 18, 19, 20, 21, 22, 23 və 24 mart tarixlərində iş olmayacaq.